Qarabağı işğaldan azad edərək xalqımıza qələbə sevinci bəxş edən, bu yolda canından keçən igid oğullardan biri də şəhid əsgər Ələddin Xəlilovdur. Ələddin 2020-ci il dekabrın 13-də Suqovuşan istiqamətində gedən döyüşlərdə düşmənin hücumunun qarşısını alarkən şəhadət zirvəsinə yüksəlib. Prezident İlham Əliyevin sərəncamları ilə vətən uğrunda və Suqovuşanın azad olunmasına görə medalları ilə təltif edilib. Mənim evladım Ağca kənddə, Göranboyun Ağca kəndində hərbi xidmətdə olub 701-də. Oradan Suqovuşan istiqamətində döyüşdə olub, ağır artilleriya ilə vuruşa-vuruşa gedib. Mənim evladım mərd evlad olub, qəhrəman evlad olub. Mən evladım Ələddinə o qədər qürur duyuram, o qədər fəxr edirəm ki, yəni tək bir atasının, anasının başını uca tutmadı. Vətənimin, xalqımın, hökumətimin başını uca tutdu. Mənim balam qəhrəman, igid mərd düşmana baş əymədən vuruşdu vətən uğrunda. Mənim balam vətən uğrunda şəhid oldu. Dövlətimiz sağ olsun. Ailəsi qəhrəman Ələddinin bugün doğum gününü qeyd edir. Ələddinin 20 yaşı onun məzarı başında, bir də xatirələrlə dolu otağında yad edilir. Qürur və kədər dolu gözlərlə. Yerli icra hakimiyyəti orqanları olaraq biz də şəhid ailələrinin bütün məsələləri, problemləri ilə bağlı olaraq davamlı maraqlanırıq. Onların narahat edən məsələləri səlahiyyətimiz çərçivəsində yerində və mümkün qədər qısa zaman ərzində həll edirik. Gördüyümüz otaq şəhid ailəsinə bərabər Qaradoran icra hakimiyyətinin dəstəyi əsasında bu otaq ərsə gəlib. Xatirə otağı düzəldilmiş belə bir anım yeridir bu bizim üçün və bu şəhid ailəsi üçün bir təsəllidir. 19 il yaşadı Ələddin. Ömrünün son günlərində isə böyük bir tarix sığdırdı. Elə bir tarix ki, onun barəsində əsrlər, qərnələrlə danışılacaq. Cənnətdəki ilk doğum günü mübarək. Cənnət qoxulu şəhid.